Azərbaycanda həqiqətən qaziyə hörmət qoyulmur. Sıravi insanlar baxımından qoyulur. Yuxarıda oturanlar, nazikdə oturanlar, necə deyim, şəhid ailəsinin evinə baxmayanlar, bax, bugünkü gün mənə baxmır. İkinci Qarabağ müharibəsi qazisi, birinci qrup Əlil, Əli Əliyev Sabirabad rayon icra hakimiyyətinin önünə gələrək qazilərə diqqət edilmədiyini bildirib. O, əlavə edir ki, 250 manat məbləğində kirayə evdə yaşayır, lakin onun 50 manatını özü ödüyür. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin də fikirlərini dinləməyə hazırıq. Bax, icra hakimiyyətinin qarşısında, baxımsızlıqdan bax, görüşüm burada oturmuşam. Çox xahiş edirəm, arxadaşlar, imkanlı şəxslərdən, səfiriyə müraciət edirəm, İsrail, Almaniya, hər hansı bir ölkə olursa olsun, mənə yardım edəsiniz, Azərbaycanı tərk edin. Çünki Azərbaycanda həqiqətən qaziyə hörmət qoyulmur, sıravi insanlar baxımından qoyulur. Yuxarıda oturanlar, nazikdə oturanlar, necə deyim, şəhid ailəsinin evinə baxmayanlar, bax, bugünkü gün mənə baxmır. Oturmuşam Sabirabadın icra hakimiyyətinin qarşısında. Heç bir şey eləmir mənə qarşı. Mənim tutduğu 250 manata evdir, 200 manatın deyir, mən verirəm, 50 manatı sən ver. Danışdan. Bəs də beynəcə şey olmaz, da Allah hamd olsun, uçuram niyə bu? Hansı, mən nə görmüşəm, mən oğraşlıq üstünə bağla düşməmişəm, namus, qeyrət, vicdan üstə düşmüşəm, mənə qoyulan hörməti budur.